Mən Həsənova Əfsanə, Uca rayon Müstü kənd 8 saylı kitabxananın filial müdürü. Bugün mən sizlərə Azərbaycanlı milyonçu, mesenant, Rusiya İmperiyasının həqiqi dövlət müşaviri, Müsəlman Şərqində ilk qızlar məktəbinin yaradıcısı, 2-ci və 3-cü dərəcəli müqəddəs stansiyon ordeni laureatı Hacı Zeynalabdin Tağıyev haqqında qısaca məlumat vermək istərdim. Hacı Zeynalabdin Tağıyev 1823-cü ildə bəzi mənbələrə görə Bakıda kasıb başmaqçı ailəsində anadan olmuşdur. Anası Ümmü xanım Zeynalabdin 10 yaşı olanda vəfat edir. Kiçik Zeynalabdin uşaqlıqdan təmkinli və zəhmətkeş idi. 10 yaşında atası onu bir bənnanın yanına usta köməkçisi işinə qoyur. 12 yaşına çatanda o artıq daş yonurdu. 15 yaşında ikən bənnalıq etməyə başlamışdı. Bir müddətdən sonra tikinti ustası və təşkilatçısı kimi tanınmağa başlayır. Müəyyən qədər vəsait toplayaraq Tağıyev artıq 20 yaşında ev tikintisi və daş yonma işləri təşkil edir. Özünün sonraki tikinti işlərində də şəxsən nəzarət edirdi. Dikdirdiyi binalarda, məsələn, özünün yaşadığı binada da şəxsən açdırdığı qızlar gimnaziyasının binasında da onun dəsti xətti hiss edilir. Sonradan o özünü ticarətdə və yüngül sənayədə də sınayır. Hər ikisində də qabiliyyəti ilə uğur qazanır. Dükanlara və manufakturaya sahib olur. O, həm də Bakı tikinti neftini Xəzər dənizi və Qafqaz dəmir yolu vasitəsilə ixrac edən ən böyük sahibkarlardan idi. Məqsədyönlü tədbirlərin nəticəsində Tağıyev Azərbaycan İqtisadiyyatının müstəmləkə xarakterinə zərbə vuran, onu sındıran ilk milli sənayeçilərdən idi. Hacı Zeynalabdin Tağıyev 1901-ci ildə 300 min manatlıq vəsait sərf edərək Bakıda ilk qızlar məktəbi tikdirir. Bəzi mənbələrdə qızlar məktəbinin inşasını sona xanım təklif etdiyi göstərilir. Çünki gənc yaşda Hacıya arvad olan sona xanım təhsil ala bilməmişdi. Bu, bütün Zaqafqaziyada yeganə qızlar məktəbi idi. Binanı 1898-ci ildə tikməyə başlayırlar. 1900-cü ildə hazır olur. Bu məktəb Nikolayevski küçəsində yerləşir. Qızlar məktəbinin binası memarlıq baxımından Azərbaycan memarlığının milli romantik üslubundadır. Əsas fəsaddakı divar bir cərgə ağ, digər cərgə isə qızılı daşdan hörülüb. Hacı Zeynalabdin iki dəfə evlənmişdir. Birinci həyat yoldaşı öz əmsi qızı Zeynəb xanım idi. Zeynəb xanımdan onun iki oğlu bir qızı olmuşdur. Oğlanları İsmail Sadiq və qızı xanım. İkinci həyat yoldaşı məşhur general leytinant Balakişi bəy Ərəblinskinin qızı Sona xanım idi. Ərəblinskinin iki qızından böyüyü Hacının oğlu İsmailin həyat yoldaşı idi. Hacı oğlu cildə olarkən Balakişi bəy Ərəblinskinin kiçik qızı Sonanı görüb, bəyənmiş və onunla evlənmişdir. Yəni, Hacı öz oğlu ilə bacanaq idi. Sona xanım 16 yaşında ikən 73 yaşlı Tağıyevə ərə verilmişdi. Balakişi bəy Tağıyevin mülkünə ortaq olmaq üçün kiçik qızını Hacıya vermişdi. Sona xanımdan Tağıyevin 3 qızı, 2 oğlu olmuşdur. Qızları Leyla, Sara və Süraya, oğlanları Məhəmməd və İlyas. Məhəmməd Dikaya diviziyanın zabiti olarkən özünü öldürmüş, İlyas isə xəstəliyə tutularaq ölmüşdür. Qızı Leyla xanım Şəmsi Əbdullayevin oğlu ilə Əsədullayevlə evlənmişdir. Onların əli Nadir, Gülnar və Zeynal adlı övladları olmuşdur. Zeynal Türkiyədə anadan olmuşdur. Əli Əsədullayev 1920-ci illərdə ailəsini götürərək əvvəlcə İrana, sonra isə Türkiyəyə mühacirət etmiş, daha sonra ailə Parisə köçmüşdür. Qızlar Gülnar Əsədullayev Parisin Sorbonna Universitetini bitirdikdən sonra Leyla Əsədullayev ilə İstanbula köçmüşlər. Sovet Rusiyasının 28 aprel 1920-ci ildə Azərbaycanın işğal etməsi ilə vəziyyət kökündən dəyişir. İnsanların mülkiyyəti əlindən alınır. Milli kadrlar və ziyalılar təqib edilməyə başlanır. Hər şey Rusiyanın maraqlarına yönəlir. Yerli əhalinin xahişi ilə yeni hakimiyyətin rəhbərlərindən biri olan Nərman Nərmanovun göstərişi ilə Tağıyevə mülk seçmə imkanı verilir. O, özünün artıq əlindən alınmış keçmiş mülkiyyətlərindən ancaq Mərdəkandakı bağ evini seçir. Hacı Zeynalabdin Tağıyev 1924-cü il sentyabrın 1-də axşam 8-in yarısında 101 yaşında vəfat etmiş və sentyabrın 4-də dəfn edilmişdir. Onun dəfninə çox böyük izdiham toplanmışdı. İnsanlar yas mərasiminə bütün Bakı və ətraf kəndlərindən ərzaq gətirirdilər.